Salyanda Şəhid Mayor Müseyib Zeynalovun yaşadığı evin qarşısında büstünün açılışı olub. Açılış mərasimində rayon rəsmiləri, şəhidin ailə üzvləri, rayon ictimaiyyəti iştirak edib. İlk olaraq vətən müharibəsinin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Sonra Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Çıxışlarda qeyd olunub ki, silahlı qüvvələrin mayoru Müseyib Zeynalov 28 il qüsursuz zabit ömrünün 12 ilini kursantlarına təhsil verməklə məşğul olub. Elə uşaq yaşlarından da Müseyibin ən böyük arzusu hərbiçi olaraq vətəninin keşiyində durmaq olub. Müseyib Zeynalov Naxçıvanski adına hərbi liseyə, daha sonra Heydər Əliyev adına Ali Hərbi Məktəbə daxil olub. Ali Hərbi Məktəbi əla qiymətlərlə bitirən Şəhid Mayor Gəncə en sayılı hərbi hissədə zabit kimi qulluq etməyə başlayıb. Yüzlərlə zabitin hazırlanmasında əməyi olan Müseyib Zeynalov şəxsi xahişi ilə Tərtərə, cəbhə xəttində xidmətə göndərilir. Aprel döyüşlərində odun alovun içinə atılan qəhrəmanlardan biri də məhz Müseyib olur. 2018-ci ildə xidmət müddətinin başa çatması ilə əlaqədar mayor rütbəsində ehtiyata buraxılır. General Polad Həşimovla eyni hərbi hissədə xidmət edən mayor vətən müharibəsi başlayanda könüllü olaraq döyüşlərə qatılır. Füzuli, Cəbrayıl, Zəngilan və Qubadlının işğaldan azad olunması uğrunda gedən ağır döyüşlərdə iştirak edən zabit qanlı döyüşlərin birində qəhrəmancasına şəhid olur. Çox deyiləcək sözlərim vardı. Bu gün xalqımız böyük qələbə qazanmışdır və bu qələbədə mənim qardaşım Şəhid Mayor Zeynalovun da böyük əməyi olmuşdur. Qardaşım haqqında danışmaq bizim üçün çox ağır olduğu kimi həm də qürur vericidir. Çünki qardaşım 42 illik ömrünün 28 ilini bu şərəfli hərbi işinə həsr etmişdir. Minlərcə əskərləri, hərbiçiləri yetişdirmişdir. Aprel döyüşlərindən sonra istefaya çıxmasına baxmayaraq, bu ikinci Qarabağ müharibəsində könüllü olaraq iştirak etmişdir. Və bu Füzulidən Qubadlıya qədər şərəfli yol keçmiş və bu yolda şəhid olmuşdur. İllər keçsə də bu şəhidlərin adları həmişə yaşayacaq və Allah bütün şəhidlərimizi rəhmət eləsin. Qarabağ Azərbaycandır. Ölümündən sonra Ali Baş Komandan Cənab İlham Əliyev tərəfindən Mayor Müseyib Zeynalov vətən uğrunda Cəbrayılın azad olunmasına görə və Qubadlının azad olunmasına görə medalları ilə təltif edilib. Ayşə Məmmədli, Səmil Şahlaroğlu, Dünya TV. Vətən, vətən sağ olsun.